hörmətli tədbir iştirakçıları, İmplantlı Naxçıvan Stomatoloji Klinikasının açılış tədbirinə xoş gəlmisiniz. Açılışı məhz bu günə təyin eləmişik. Hamımız bilirsiniz ki, bu gün də təsadüfi deyil. Məlum olduğu kimi, Muxtar Respublikamızın inkişafında əvəzsiz xidmətlər göstərmiş. Bizim klinikamızın yaranmasında, inkişaf etməsində və klinikamıza göstərdiyi qayğıya görə həmişə minnətdar olduğumuz Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Cənab Vasif Talıbovun bu gün doğum günüdür. Torpaqda doğulmuş, böyümüş, işləmiş bir insan kimi biraz Bakıya tərəf getsək, amma inanın ki, ürəyimiz burada, canımız burada, ruhumuz buradadır. Yəni, həqiqətən mən Naxçıvanı çox sevirəm, hər addımda buradayam.